Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzində ümum təhsil məktəblərinin sinifdən xaric və məktəbdən kənar fəaliyyətlərinin qiymətləndirilməsi məqsədi ilə məktəblərin dram müsabiqəsinin Naxçıvan şəhər mərhələsi keçirilib. Müsabiqədə 17 ümum təhsil məktəbin şagirdləri tərəfindən oxunması zəruri olan kitablardan Azərbaycan və dünya ədəbiyyatından seçilən nümunələr səhnələşdirilib. Aha! Başayım əyri zorunda. Bəli, şah. Yoxdur, yoxdur vicdanında qanun qovusu. Hə, şair, hökümdarın üzrundasan. Bunu sizsiz belə düşünürəm mən. Bəs, baş əymədiniz? Əymədim, bəli. Əyilməz vicdanın böyük heykəli. Qazıntılar toqquşub iş görən zaman, nə eylər dediyiniz quru bir vicdan? Vicdan dedikləri bir həqiqətdir. Beşiyi, məzarı, əbədiyyətdir. Qeyd edək ki, şagirdlər görkəmli yazıçıların dram əsərlərindən parçaları səhnələşdirərək canlı iştirakçıya çevrilirlər. Həmçinin onların ədəbiyyata olan marağının artırılmasına şərait yaradır. İstedadlı gənclərin üzə çıxmasında, onların nitq mədəniyyətinin formalaşmasında da mühüm rol oynayır. Səhnəciklər əməkdar artist Tofiq Seyidov, Akif Əsədov tərəfindən qiymətləndirilib. Nəticələrə görə Naxçıvan şəhər 11 nömrəli tam orta məktəbin şagirdləri 1-ci, Naxçıvan şəhər 17 nömrəli tam orta məktəbin şagirdləri 2-ci, Naxçıvan şəhər 3 nömrəli tam orta məktəbin şagirdləri isə 3-cü yerə layiq görülüb. Qaliblər diplomlarla mükafatlandırılıb. Qeyd edək ki, müsabiqənin rayon mərhələləri ardıcıl olaraq dekabr ayının sonuna dək davam edəcək və qaliblər fevral ayı keçiriləcək Muxtar Respublika birinciliyində iştirak etmək hüququ qazanacaqlar. Uşaqların dünya görüşünün formalaşmasında, onların bu kitablara həvəsinin artırılmasında, nitq mədəniyyətinin inkişafında bu cür müsabiqələrin keçirilməsi təqdirə layiqdir və mən bunu müsbət qiymətləndirirəm. Birinci yerə nail olduq. Biz burada Dədə Qorqud dastanını canlandırırdıq. Muxtar Respublika yarışında da orada da birinci yer tutmağa səy göstərəcəyik. Məndə sığar iki cahan, mən bu cahana sığmazam. Göhər ilə məkan mənə, könlü məkana sığmazam. Zəhrim mənəm, günəş mənəm, tarihə pəncə çəkmənəm, sureti gör bəyan ilə, çünki bəyanə sığmazam. Əşilə pəş uçaqının məndə bulundu zimdə çön. Kəs sözünü vəbsəm ol, şərbi bəyanə sığmazam. Kimsə cümani zəndə, olmadı həqqilə biliş, həqqi bilən bilir ki, mən zəndi cümanə sığmazam. Şəms mənəm, gəmər mənəm, şərb mənəm, keçər mənəm, ruhi rəvan bağışlaram, ruhi rəvanə sığmazam. Sadiq Məmmədov, Rəmzi Tahirli, Samir Mehdiyev, Xəbərlər.